Birincisi internet üzerinden saxta uduşlu oyunların keçirilmesi yoldur. Sanki bu oyunu Azərpoç təşkil edir və burada xüsusilə vurgulamaq istəyirəm ki, çox diqqət çəkən Azərpoçda məxsus vizuallardan, logolardan və fotolardan istifadə olunur və bunu görən insanlar dərhal inanırlar. İkincisi, Azərpoç adından saxta saytların düzəldilməsidir. Sanki Azərpoç Xeyriyyə Fondu təsis edibdir və insanlardan yardım topluyor. Üçüncüsü isə son zamanlar daha çox yayılanı yerli alış-veriş saytlarında, xüsusilə ikinci əl məhsulların satıldığı saytlarda Azərpoçun adından istifadə edilməsidir. Belə ki, kiber dələduz vətəndaşa onun malını aldığını və Azərpoçla göndərilməsini xahiş edir. Eyni zamanda onun kart məlumatlarını tələb edir. Buradan vətəndaşlara səslənərək bildirmək istəyirik ki, Azərpoç olaraq heç bir halda xeyriyyə fondu təşkil etmirik, heç bir uduşlu oyun keçirmirik və yerli alış-veriş saytları ilə ödənişlər və yaxud da sifarişlərin çatdırılması ilə bağlı əməkdaşlıq etmirik. Ən əsası isə Azərpoç heç bir halda heç kəsin kart məlumatlarını tələb etmir.